Dəyərli dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada şəhərin ən ucuz qiymətə olan kupçalı 3 otaqlı evi satışa çıxardıram. Elə bir qiymət təyin olunub ki, bugünkü gündə mümkün deyil ki, bu evə ikinci bir alternativ ev satışda olsun. Gəlin tanış olaq ilk başda. Qarşıda gördüyümüz, baxın, bu hissə, bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduq. Bizi geniş bir qonaq otağı qarşılayır, dəyərli dostlar. Torpaq da evdə kupçadır burada. Bugünkü gündə ipotekası ayrılan şəxslər də bu evlə bağlı əlaqə saxlaya bilər. Sənədlər tam olaraq qaydasındadır. Burada evin mətbəx sahəsidir. Yaşayışlı bir evdir. Burada sanitar qovşaq, qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Dəyərli dostlar, yaşayışlı bir ev olduğu üçün müəyyən xırda kosmetik xərclər ola bilər. Lakin müəyyən şəraitlər də var ki, yaradılıb. Burada isə evin sonuncu yataq otağı. Qiymət 63.500 manat. 63.500 manat. Xırdalan şəhərində 8 nömrəli məktəbə yaxın 3 otaqlı kupçalı ev 63.500 manat. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Xırdalan şəhərində bir daha qeyd edirəm. 2-ci Milyonçular məhəlləsi deyilən həmin o ərazidə kupçalı 3 otaqlı ev 63.500 manat. Baxın belə bir həyəti də var xırda para. Paltar asmağa, oturmağa, durmağa normal ölçüdə həyəti də var. Qiymət 63.500 manat. Sağ olun, salamat qalın.